Birleşmiş Ştatlarda keçirilən Beynəlxalq Sundance Kinofestivalında məşhur Əli və Nino romanı əsasında çəkilmiş eyni adlı filmin dünya premyerası olub. Kino tənqidçiləri filmi Hollywood'un Doktor Jivago kimi epik filmləri ilə müqayisə edib. Müşahidəçilər isə filmin Azərbaycan kinematografçılarının beynəlxalq miqyasda tanınması üçün müsbət inkişaf ola biləcəyini bildirib. Mövzunu müzakirə etmək üçün kino rejissor, əməkdar incəsənət xadimi Şamil Nəcəfzadəni studiyamıza dəvət etmişik. Şamil bəy, sizin çəkdiyiniz Qala filmi 2008-ci ildə Oscara təqdim olunmuşdu. Bu proses ümumiyyətlə necə gedir? Filmlər necə seçilir bu yüksək beynəlxalq səviyyələrə çıxmaq üçün? Yəni ki, Oscara gələndə hər ölkədə Milli Oscar Komitəsi var və Azərbaycanda da elə Oscar Komitəsi var idi və 2007-ci ildə çəkilən filmlər arasında o komitə baxdı və səs vermə vasitəsi ilə, yəni Qala filmi həmin o təqdim olmağa elə bil ki, seçildi. Yəni ondan sonra təbii ki, film hər ölkədən bir film göndərilir Amerika Kino Akademiyasına və ondan sonraki proseslər məncə sizə yaxşı bəllidir. Yəni burada artıq Amerika Kino Akademiyası o filmlərə baxır. Bəs kriteriyalar nədir? Xüsusilə də yerli istehsal olan filmlərin seçilməsi üçün. Nəyə əsas diqqət yetirilir? Mənə elə gəlir ki, ən vacib həmişə olan kriteri filmin bədii keyfiyyətidir. Ondan başqa təbii ki, hansısa bu milli kinodan söhbət gedirsə, bir növ həmin o milli xarakterlə bağlı, həmin o ölkədə olan hadisələrlə bağlı. Yəni, ümumiyyətlə, elə bir film olmalıdır ki, əcnəbi tamaşaçı da baxanda onun üçün nəsə yeni bir şey olsun, nəsə gözlənilməz bir şey olsun və təbii ki, maraqlı olsun və onun üçün elə bir film olmalıdır ki, eyni zamanda qeyri-Azərbaycanlı auditoriyaya da aydın olsun. O da çox vacib kriteridir. Yəni, mövzu yəqin ki, müəyyən qədər universal olmalıdır. Universal, beynəlmiləl, yəni ki, bunlar hamısı çox vacib amillərdir. Son illər Azərbaycan kino yaradıcılarının müəyyən uğurlarının şahidi olduq. Lakin Azərbaycan kinosunun hələ də beynəlxalq miqyasda, arenada, beynəlxalq arenaya çıxması haqda danışmaq olmur. Sizcə bunun səbəbi nə ilə bağlıdır? Siz mənə ən sevmədiyim sualı verdiniz, amma ki, təbii ki, mən onu cavablandıracağım. Bilirsiniz, əslində SSRİ dönəmində çox mükəmməl bir sistem qurulmuşdu və o sistem tək filmin istehsalı yox, filmin istehsalından sonraki filmin taleyi ilə məşğul olmaq sistemi də var idi. Yəni ki, qos kino var idi. Birincisi, ayrıca bir kino nazirliyi var idi. Qos kino adlanırdı. Həm SSRİ qos kinosu var idi və eyni zamanda bütün o respublikalarda da yerli nazirliklər var idi. Yəni, o nazirlik filmin çəkilişindən sonra onun sonraki deməli taleyi ilə məşğul olurdu. O filmi ən azı əvvəlcən SSRİ miqyasında kinoteatrlar şəbəkəsi ilə tamaşaçılara göstərib o xərclənən vəsaiti qaytarmaq və Qos kinonun nəzdində Sovinterfest adlanan bir qurum var idi. Həmin o filmləri beynəlxalq festivallara, beynəlxalq marketlərə çıxarmaqla məşğul olurdu. Yəni, belə bir yaxşı işlək bir sistem qurulmuşdu. SSRİ dağılandan sonra, yəni mən Azərbaycandan anca danışa bilərəm, təəssüflər olsun ki, bizdə elə bir işlək bir mexanizm, elə bir sistem qurula bilmədi. Nə mənada? Onun birinci yarısı, yəni ki, filmin istehsalı ilə bağlı. Bizdə müəyyən filmlər çəkilir hər il. 3 dənə film, 4 dənə film, hər il demək olar ki, bədii filmlərdən söhbət gedir, çəkilir. Amma ki, onların sonraki taleyinə məşğul olan qurum və yaxud təşkilat və yaxud bu çox vacib bir məsələ ki, o filmi tamaşaçıya çatdırmaq və o filmi
beynəlxalq arenaya çıxartmaq. Bu məsələdə biz hələ o sistemi qurmamışıq. Hələ SSRİ dövründə olan, mövcud olan sistemdə bizdə hələ demək olar ki, hələ qurulmayıb. Ona görə biz o çəkilən filmləri çox çətinliklə çıxarda bilirik beynəlxalq arenaya. Təbii ki, filmin istehsalının əsas məqsədi ondan ibarətdir ki, bu film geniş tamaşaçı auditoriyasına çatdırılsın və gəlir gətirsin. Filmin sonraki, istehsaldan sonraki prokatı, nümayişi, göstərilişi necə reallaşır və gəlirli filmlər necə yaranır? Ümumiyyətlə, yerli çəkilən, lokal filmlər gəlirli olurmu, gəlir gətirirmi? Təbii ki, birinci növbədə tamaşaçıların sayından asılıdır. Yəni ki, əgər əhalinin sayı böyükdürsə, ancaq yerli tamaşaçılar və yerli kinoteatrlar vasitəsilə o gəliri gözləmək olur. Azərbaycana gələndə mən deyə bilmərəm, Azərbaycan nə dərəcədə onun əhalisi Avropa ilə müqayisədə böyük bir dövlətdir. Amma ki, zənnimcə ən acınacaqlı bəlkə də faktor ondan ibarətdir ki, bugünlər Azərbaycanın ümumiyyətlə kinoteatrların sayı çox azdır. Bir neçə kinoteatr, bəlkə bir 20-yə yaxın kinozal var bizdə, bütün məmləkətdə, bütün ölkədə. Və ona görə o xərclənən vəsaiti qaytarmaq mexanizmi bizdə hələ yoxdur. O qurulmalıdır ki, onda bu günləri tam ki, Azərbaycan kinosuna ancaq dövlət vəsaiti ilə sərmayə gətirilir. Amma elə bir işlək mexanizm qurulsa və xərclənən vəsaiti qaytarmaq mexanizmi bəlli olsa, yəni kinoteatrlar şəbəkəsi yaransa, bütün Azərbaycanda. Onda kinoya dövlətdən başqa, yəni ki, şəxsi sərmayə də cəlb eləmək mümkün olacaq. Ona görə bu baxımdan, bu elə bil ki, birinci hissəsi, yəni hər bir milli film əvvəlcə öz ərazisində tamaşaçısına göstərilməlidir. Çünki hər bir sənət əsəri, o cümlədən də kino, mesajdır. Və bu mesaj mütləq tamaşaçıya çatdırılmalıdır. Və ikinci tərəfi də ondan ibarətdir ki, müştərək filmlər çəkiləndə və Azərbaycanla yanaşı hansısa başqa dövlətin prodüseri, işçi çəkiliş qrupunun bir qismi, tanımış aktorlar cəlb olunursa, onda artıq film tək bir ölkənin miqyasında göstərilmək üçün yox, artıq ən azı bir neçə ölkə miqyasında göstərilmək üçün nəzərdə tutulur və bu təbii ki, həmən o gəlirin gəlir gətirmək üçün böyük bir fürsət yaradır. Belə bir sual da yaranır Şamil bəy. Tamaşaçını yerli filmlərə necə cəlb etmək olar? Tutalım, kinoteatrlarda Karib dənizinin piratları kimi Hollywoodun ən gəlirli filmlərindən biri nümayiş etdirilir və digər zalda isə yerli film göstərilir. Yerli tamaşaçı həmin o yerli filmə gedib baxacaqmı, yoxsa yenə də Hollywoodun o məşhur filminə üst tutacaq? Bax, o filmlərə necə diqqəti cəlb etmək olar? Mən sizə deyim, hər filmin öz tamaşaçısı var. Yəni ki, siz dediyiniz o filmə daha çox bəlkə yeni yetmələr gedir və bu da normaldır. Bütün dünyada var bu hal. Yəni ki, Avropanın ən inkişaf etmiş dövlətlərində, Fransada, Almanyada fikir versəniz, hamı Hollywood kinosunun elə bilir ki, təsirindən danışır. Amma buna baxmayaraq, yerli filmlərə də maraq var. Biz beynəlxalq bir təşkilat vasitəsilə, İFASQ adlı beynəlxalq təşkilat vasitəsilə təxminən bir 6 il bundan qabaq sosioloji araşdırmalar apardıq Azərbaycanda və həmən o araşdırmaların nəticəsi mənə əsas verir ki, mən deyim, Azərbaycan tamaşaçısı Azərbaycan kinosunu istəyir, gözləyir və baxmaq, çox görmək, izləmək istəyir. Sadəcə o çəkilən filmlər kinoteatrlarda göstərilmir deyə 90-cı ildən bu yana tamaşaçılar elə bilir ki, ümumiyyətlə Azərbaycanda kino çəkilmir. Halbuki ən azı 50-yə yaxın bədii film çəkilib 90-cı ildən bugünəcən. Amma onlar kinoteatrlarda göstərilmir. Televiziya kanalları təkdən, tükdən
və bəlkə də bir o qədər də əlverişli vaxt onları göstərmir deyə tamaşaçılar gəndə o filmləri izləyə bilmir. Və bu günləri bilirsiniz, əgər hər tamaşaçının 50-yə, 70-yə, 100-ə yaxın kanalı varsa, qabaqlar bir dənə, iki dənə kanal olanda istər-istəməz o filmə rast gəlirdi. Bu günləri təsadüfən televiziya vasitəsilə istədiyim filmi görmək çox çətindir. Ona görə kinoteatrlar şəbəkəsi, üstəgəl DVD-lərin satışı, yəni bu hamısı artıq çoxdan bəlli olan sistemdir. Sadəcə bu qurulmalıdır bizdə. Şamil bəy, siz özünüz neçə filmin, bədii filmin, sənədli filmin rejissoru olmuşsunuz. Müstəqil filmlərin çəkilişi qarşısında hansı problemlər var? Mən girişdə də qeyd etdim ki, Əli və Nino filmi bu yaxınlarda Sundance Kinofestivalında premierası olub, göstərilib. Sundance Kinofestivalı müstəqil çəkilmiş filmlərin festivalıdır. Bu, yəni Hollywooddan kənarda istehsal olmuş filmlərin istehsalıdır. Belə müstəqil filmlərin çəkilişi mümkündürmü və rejissorlar hansı çətinliklərlə qarşılaşır? Burada bir terminoloji bir məsələ var. Yəni, əgər film Hollywoodda çəkilməyibsə, müstəqil sayılırsa, onda Azərbaycanda çəkilən bütün filmlər müstəqildir. O ki, qaldı, müstəqil deyəndə, yəni ki, əgər bu dövlət tərəfindən maliyyələşdirilməyibsə, müstəqil sayılırsa, bu da bir çox geniş bir sualdır. Çünki bizdə bu günləri dövlət tərəfindən filmlər maliyyələşdirilir, amma ki, kifayət qədər orada müstəqil bir formada olar real. Hər halda mən öz payıma deyirəm. Yəni, mən indiyəcən çəkdiyim heç bir filmdə mən heç bir nə cenzura ilə, nə yaxud hansısa bir göstərişlə üzləşməmişəm. Yəni, bu baxımdan azadlıq var, yəni ki, yaradıcılıq üçün. Amma Sundance Festivalı, ümumiyyətlə, onun elə bil ki, şuarı bundan ibarətdir və nə dərəcədə Əli və Nino filmini müstəqil hesab eləmək olar, mənim üçün bu biraz çətindir. Sadəcə, mən çox arzu edərdim, çox istəyərdim ki, doğrudan da bu film bizim artıq klasik əsərə çevrilmiş Əli və Nino romanı əsasında çəkilib. Mən bir Azərbaycanlı kinematografçı kimi çox istəyərdim ki, o filmdə doğrudan da Azərbaycan ruhu, Azərbaycan milli düşüncəsi, Azərbaycan mədəniyyəti, Azərbaycanlılara məxsus olan gözəl mənəvi keyfiyyətlər doğrudan da bu ekran əsərində də özünə yer tapardı, tapsın. Arzu edirəm, yəni ki, orada müəyyən Azərbaycana qarşı demərəm, amma ki, müəyyən stereotiplərə mən çox istəyərdim ki, orada yol verilməsin. Nəyə görə mən belə bunu ümidlə arzulayıram, istəyirəm? Çünki o çəkiliş qrupu tamamilə demək olar ki, əcnəbilərdən ibarət idi və nə dərəcədə onlar Azərbaycanlı həmən o ruhu ora çatdırıblar. Mən çox istəyərdim ki, onlar nail ola bilsinlər. Bunun üçün çox yüksək peşəkar və yüksək bədii zövqə malik olan çəkiliş qrupu lazımdır. Şamil bəy, çox təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Siz də sağ olun. Dəvətinizə görə təşəkkür edirəm. Çox sağ olun.